Qanuni 3 otaqlı əşyalı mənzili sizə təqdim edirəm. Dəyərli müştərilərimiz, dəyərli Bestom kanalı izləyiciləri, Xırdalan şəhərində Kristal Abşeron yaşayış kompleksinin 12 mərtəbəli yeni tikili binasının ikinci mərtəbəsində Kupçada sahəsi 82 kvadrat yazılan qanuni 3 otaqlı mənzil. Gördüyünüz kimi bura qonaq otağıdır. Mənzilin girişindən gəlin təqdimata başlayaq. Mənzilin giriş qapısıdır. Sağda bir yataq otağıdır. Qeyd edim ki, mənzilin bütün otaqları və mətbəxi dəhlizə açılır. Bura mənzilin mətbəxidir. Genişdir. İstilik sistemi kombidir. Pol bambuk parketdir. Balkon cam balkonla yığılıb. Mənzilin birinci mərtəbəsində də yaşayış var. Mənzil 12 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Əşyalı və əşyasız satıla bilər. Qanuni 3 otaqdır. Uşaq yataq otağıdır. Buradan da bir eyvanı var. Yel çəkən mənzildir. Xırdalan şəhər, Kristal Abşeron 1-də Köhnə bazarın yanında 12 mərtəbəli yeni tikili binanın ikinci mərtəbəsində Kupçada sahəsi 82 kvadrat yazılan qanuni 3 otaqlı mənzil satılır. Əşyalı və əşyasız satıla bilər. Mebel və elektronika daxil. İstilik sistemi kombi, pol bambuk parket. Mənzilə baxış keçirmək və ətraflı məlumat əldə etmək üçün telefon nömrəmizdən əlaqə saxlaya bilərsiniz. Onu da qeyd edim ki, mənzilin bu günə 18.000 banka borcu var. Məbləği çatmayanlar 18.000-i kredit formasında adına keçirə bilər. Təşəkkürlər.